Salam dəyərli izləyicilərim, bu gün mən sizə Məhəmmədlidə əsas yoldan 200 metr məsafədə yerləşən 3 otaqlı belə bir gözəl ev təqdim etməyə gəldim. Evimiz 3 otaqdan ibarətdir. Geniş-genişdir, qəşəng, ipotekaya tam yararlıdır. Evlə o birisi divarın arasında görürsünüz, əməli başlı xeyli. Görürsünüz, hardasa 2 metrdən artıq yer var. Yəni otaqlara rahatlıqla günün şüası düşür. İşıqlıdır, sənəd paket kupçadır. Qiymət 79 min manatdır. Qiymətdə endirim yenə olunacaq. Burada kanalizasiya da mərkəzidir. Burada hamam tualeti. Burada mətbəxi. Görürsünüz, geniş, işıqlı, qəşəng. Bütün pəncərələr hamısı evin öz həyətinə baxır. Evin dörd tərəfinə, belə deyək, sağından solundan yol var. Sonra bax burada evin içərisi. Həyəti. Baxın, burada evin, görürsünüz, yandan keçməyə yer. Podvalında rahatlıqla ayaq üstə gəzmək mümkündür. Burada yenə bir tərəfindən keçid. Burada həyəti.